Uşaqlarda ürək xəstəliklərinin yaranmasına hansı amillər təsir edir? Erkən aşkarlanmasının vacibliyi. Bu xəstəliklərin müalicəsi necə aparılır? Uşaqlarında göyərmə, tərləmə, yorulma, təngənəfəslik, çəki almada gerilik, qidalanmada gerilik hiss edən valideynləri nəzərinə çatdırmaq istəyirik ki, anadan gəlmə ürək qüsuru nə qədər erkən yaşda diaqnoz alıb, erkən tanı alarsa, bu uşaqların böyük yaşlara bir o qədər fəsadsız gəlib çıxmalarına səbəb olur. Ege Hospitalın uşaq kardiyoloqu Dr. Aysel Məsimova danışacaq. Sabahınız xeyir, gününüz aydın olsun. Verilişimizə Ege Hospitalın Reproduktiv Təbabət Mərkəzinin baş sponsorluğu ilə baxırsınız. Biz ən vacib olandan danışırıq, səhətimizdən danışırıq. Bugün qonağımız Ege Hospitalın uşaq kardiyoloqu Dr. Aysel Məsimovadır. Aysel xanımla danışacağımız mövzu çox önəmli mövzudur. Bizim uşaqlarımızda erkən aşkarlana bilən və yaxud sonradan qazanıla bilən ürək qüsurlarıdır. Ona görə də bu haqda danışmaqla danışacağımız üçün mən çox istəyərdim ki, valideynlər diqqətlə izləsinlər. Önəmli mövzulardan biridir. Ən azından dövrdə belə rast gəlinən haldır deyə, yəni ən tez nə zaman müdaxilə edə bilsək, o zaman da qarşısını daha tez ala biləcəyik. Aysel xanım, xoş gördük sizi. Xoş gördük, xoş gəlmişsiniz. Biz təşəkkür edirik gəldiyiniz üçün. Ümumiyyətlə, cəmiyyətimizdə uşağında ürək xəstəliyi aşkarlanan andan valideynlərdə biraz belə ajotaj yaranır, narahatlıq yaranır. Əslində, anadan gəlmə uşaq ürək qüsuruyla doğulursa, bu zaman daha böyük təşvişə səbəb olur bu. Mən istərdim ilkin şəkildə bunu həyəcanla qarşılayan valideynlərlə bağlı danışaq, o valideynlərə tövsiyələrinizdən başlayın. Anadan gəlmə ürək qüsurları yüzdə bir sıxlıqla görünən həm ana bətnində, həm də doğuşdan sonra həyatı təhlükəsi olan önəmli bir xəstəliklərdir. Ürəyimizin boşluqlarının, damarlarının, inkişaf pozulmaları, darlıqlar, deliklər başda olmaqla 200-dən çox ürək qüsurumuz vardır. Bu qüsurların sadəcə 25%-i kritik ürək qüsuru dediyimiz o həyatı təhlükə daşıyan və zamanında əgər erkən diaqnostika aparılmasa ölümlə belə nəticələnə bilən qüsurlardır. Geri qalan hissəsi isə ciddi olmayan, zamanla öz-özlüyündən düzələ bilən, xəstəliyin gedişatına görə bəzən dərman müalicəsi ilə və yaxud invaziv girişimlərlə düzəldilə bilən qüsurlardır. Yəni, erkən rast gəlinirsə əgər, bütün hallarda uşaqlardakı ürək qüsurları qarşısı alınmaz və xroniki vəziyyətə keçir deyə bir şey yoxdur və ya təhlükəsi risk faktoru ölümlə nəticələnir deyə bir şey yoxdur. Ona görə də valideynləri bu başdan rahatladaq ki, əslində təyin olunması, müayinə ilə müəyyən olunması həm də uşaq üçün və sizin üçün çox vacib, yəni qarşısı alına bilən prosesdir. Bəli, çünki biz uşaq kardioloqları olaraq bu uşaqların 80%-ini sadəcə izləyirik. Bunların aylıq kontrollarında ürəkdəki dəliklərin vəziyyətinə, ölçülərinə, ürək boşluqlarındakı genişlənmələrə, damar darlıqlarının, qapaq çatışmazlıqlarının dərəcələrinə dinamik nəzarət edirik və bu 3 ayda bir, 6 ayda bir ziyarətimizə gələn körpələrimizin çox hissəsinin 1 yaşına qədər demək olar ki, düzəldiyini, problemlərin azaldığını, üzgüldürən xəbərlərini ailələrə verərək şad xəbərlərlə, sevindirici xəbərlərlə onları yola salırıq. Gələcəkdə normal həyata adaptasiya olmaları çoxmu, yəni böyük bir vaxt alır? Uşaqlar normal həyata adaptasiya ola bilirlərmi? Onlar da digər uşaqlar kimi, belə deyək də, fiziki hərəkətlilik. Bilirik ki, uşaqlar çox sevirlər fiziki hərəkətli olmalı. Bütün bu proseslər nəzərə alınır, diqqətdə mi saxlanılmalıdır, yoxsa uşaqlar çox tez şəkildə adaptasiya olunmalıdır həyata? Anadan gəlmə ürək qüsuru ilə dünyaya gəlmiş, bu problemlə qurtulmuş, cəmiyyətdə böyük uğurlara imza atmış, yetəri qədər məşhur sənət adamları, həkimlərimiz, alimlərimiz, hətta idmançılarımız var. Xüsusən son 50-60 ildə tibbin və texnologiyanın inkişafı pediatrik kardiologiyadan da yan keçməyib. Artıq anadan gəlmə ürək qüsurlarının erkən diaqnostikası və müalicəsi ilə o sadaladığımız kritik ən ağır ürək qüsurlarının belə müsbət nəticələrini əldə etmiş oluruq. Uşaq kardiologiyasının tarixinə nəzər salsaq, pediatrik kardiologiya dünyada da gənc bir elm sahəsidir. 1930-cu ildə ilk dəfə bu elmin təməli qoyulmuşdur. Helen Tausing ilk uşaq kardioloq olaraq bu elmin banisi hesab olunur. Hətta günümüzdə də onu uşaq kardiologiyasının anası adlandırırlar. 1936-cı ildə Elizabeth Abbott ilk pediatrik kardioloji atlası dərc etdirmişdir. Bu atlasda o qədər aydın bir şəkildə anadan gəlmə ürək qüsurlarını izah etmişdir ki, günümüzdə də ona istinad olunur.
Bütün bunlardan belə nəticə gəlmək olur ki, uşaq kardiologiyasının günümüzdə inkişaf etməsində, müalicələrinin və erkən diaqnostikasının aparılmasında bu iki qadının çox böyük rolu olmuşdur. Onların sayəsində artıq qüsurlu doğulan uşaqlar da gələcək həyatlarını normal bir şəkildə davam etdirə bilirlər. Yəni, valideynlərə buradan ismarıcı verək ki, əgər vaxtında aşkarlanarsa, qarşısını alan həkimlərimiz var, təbiblərimiz var və vaxtında qarşısı alınırsa da normal həyata uşaqlarımız adaptasiya olunacaqlar və hətta onlardan çox uğurlu, həkimimizin dediyi kimi, sənət adamları, tanınmış insanlar da yetişə bilir. Valideynlərə toxunuruq biz, çünki ürək qüsurları və xüsusilə uşaqlarda ürək qüsurları elə bir mövzudur ki, bu zaman uşağın özü özünə hər hansı bir müayinə təyin etməsi, müalicə elətdirməsi özünü mümkün deyil. Bununla bağlı olaraq birbaşa diqqətli olmalı olan onları əhatə edən qayyumlardır, valideynlərdir. Valideyn necə bilsin ki, onun uşağında ürək qüsuru var? Bunu necə təyin eləsin? Yəni, dövdə ananın, belə deyək də, ana bətnindəykən bunun təyin olunma üsulları varmı və ya ondan sonraki dövr üçün hansı metodları valideynlərə təklif edirsiniz? Əlbəttə, xüsusən ciddi qüsur varsa, valideynlər tərəfindən də fərq edilə bilir. Yəni, mən burada yenə də bir yaşa qədər ki, həyatın ilk birinci ilini vurğulamaq istəyirəm. Uşaqlarında göyərmə, tərləmə, yorulma, təngə nəfəslik, çəki almada gerilik, qidalanmada gerilik hiss edən valideynlərin nəzərinə çatdırmaq istəyirik ki, anadan gəlmə ürək qüsuru nə qədər erkən yaşda diaqnoz alıb, erkən tanı alarsa, bu uşaqların işlərinin vaxtında həll olması və böyük yaşlara bir o qədər fəsadsız gəlib çıxmalarına səbəb olur. Çəki alma məsələsinə toxunduq, doktor. Çəki alırmı, yoxsa çəkidə defisit mi yaranır? Çəkidə defisit yaranır, çünki bu uşaqların normal uşaqlardan daha çox enerji sərf etdiklərinə görə daha çox kaloriya ehtiyacları var. Hı. Ona görə də bu uşaqların boyunda, əqli inkişafında bir fəsad olmaz, gerilik olmaz, ancaq çəki almalarında hər zaman digər uşaqlardan geri qalarlar. Əslində biz həmişə danışanda profilaktik tədbirlərdən danışırıq. Qarşısının alınması üçün, yəni bu problem anadan gəlmədirsə, ona toxunmayaq. Amma anadan gəlmə qüsur deyilsə, sonradan qazanılan qüsurdursa, bu zaman qarşısını almaq üçün nə etməliyik ki, uşaqlarımızda ürək qüsuru olmasın? Bunların bir hissəsinin qarşısını almaq mümkündür. Səbəbləri tam öyrənilməsə də, bir sıra risk faktorları vardır ki, bunlar döldə ürək qüsurlarına səbəb ola bilirlər. Bu risk faktorlarını anadan qaynaqlanan, maternal dediyimiz, çevrəsəl, yəni ətraf mühitdən qaynaqlanan və genetik faktorlar olmaqla üç qrupa bölürük. Ən son 2023-cü ildə Amerika Ürək Assosiasiyasının hazırladığı guideline-lara baxarsaq, orada il və il bu risk faktorlarının yeniləndiyini görürük. Yəni, valideynlərimizi maarifləndirmək üçün burada daha çox ginekoloqların üzərinə böyük yük düşür. Çünki övladını ürək qüsurundan qorumaq istəyən valideyn ilk növbədə hamiləliyi planlaşdırdığı zaman artıq bu risk faktorlarını nəzərə almalıdır. Belə ki, əgər anada, ananın özündə və yaxud digər uşaqlarında anadan gəlmə ürək qüsuru varsa, hamiləliyin ilk 3 ayında qızılca kimi bir infeksiya keçirmişdirsə, radiasiya, yəni şüalanmaya məruz qalmışdırsa, hər hansı bir dölə təsir eləyən, zərərli təsir eləyən dərman qəbul etmişdirsə, və ananın xəstəliklərindən burada biz ən əhəmiyyətli olan hamiləlik şəkərini, fenilketonuriya dediyimiz metabolik xəstəliklər, reumatoloji xəstəliklər, lupus, Sjögren kimi sistemik xəstəliklər keçirmişsə, bunlar risk faktorlarıdır. Bunlardan başqa kontrol müayinələrini aparan ginekoloqlar, radioloqlar, əgər müayinə sırasında ürəkdə anormal bir vəziyyət görürlərsə, ürək ritminin çox yüksək və yaxud çox aşağı ritm problemi, xromosom xəstəliyi aşkarlayırlarsa, ayrıca çox döllülük dediyimiz əkiz, 300 hamiləliklər, çoxsaylı düşükləri olan hamilələr risk qrupuna aiddir ki, bunları da ana bətnindəykən ürək dəyərləndirməli çox önəmlidir. Çox önəmli məsələyə toxundunuz. İlkin bəlirtilərini göstərən elə ananın özünün əvvəldən genetik olaraq daşıdığı bir ürək qüsuru olmalıdır. Həm də budur şərt. Eyni zamanda övladlarının hansısa birində və yaxud da ki, övladlarında da bu problemin olması məsələsi artıq sos siqnalını çalmağa əsas verir. Dölün hansı həftədə ananın bətnində olduğu hansı həftədə artıq ürək qüsuru olmasını diaqnostika müəyyən edə bilir o zaman? Günümüzdə müasir cihazlarla ana bətnindən başlayaraq 18 yaşına qədər bütün yaş qruplarındakı uşaqların ürək xəstəliklərinin diaqnostikası və müalicəsi ilə məşğul oluruq. Uşağın ürək döyüntüləri 5-6 həftəsindən başlayaraq eşidilməyə başlayır.
artıq 8-ci həftədə ürək formalaşmış olur. Ana bətnində uşaqların ürəyini dəyərləndirmək üçün hamiləliyin 18-ci həftəsində daha aydın görüntülər əldə olmağa başlayır ki, bu müayinənin adı fetal ekokardiografiya müayinəsidir. Fetal eko müayinəsindəki məqsəd uşağın doğulacaq ürək probleminin ciddiyyətini aşkarlamaq, ailələrə proqnozunu izah etmək və doğumun planlı bir şəkildə baş tutmasıdır. Belə ki, əgər yüngül bir qüsur aşkarlayarıqsa, bu zaman uşaqları hamilə vaxtı da, yəni ana bətnində də, doğulduqdan sonra da pediatrik kardioloq tərəfindən izlənilirlər bu uşaqlar. Ancaq bir qədər ağır bir problem aşkarlayarıqsa, məsələn, uşağa zərər verə biləcək ritm problemi varsa, bunlar ana bətnində müalicə oluna bilərlər. Bir də bəzi hallarda ana bətnində ağır bir ürək qüsuru ilə bərabər hər hansı bir xromosom anomaliyası dediyimiz genetik sindrom aşkarlayırıqsa, digər orqan və sistemlərdə də patologiya aşkarlayırıqsa, 24-cü həftədən öncə bu hamiləlikləri sonlandırmağı məsləhət görürük. Bununla razı olmayan xəstə yaxınları, valideynlər olurmu? Məsələn, o dediyiniz kimi artıq dövrdə ürək qüsuru və digər dediyiniz yanaşı problem aşkarlanıb, amma həkim bu haqda məlumat verir və sonlandırılma ilə bağlı hamiləliyin təklifi verir. Bu zaman razılaşmayan çoxmu hal olur? Bəli, qəbul etməyən ailələr də olur. Biz bunlara doğumun necə bir mərkəzdə keçiriləcəyini öncədən planlaşdırmalıyıq və düzgün yönləndirməliyik. Bu məqsədlə uşağın yeni doğulmuş reanimasiyası, uşaq kardioloqu, ürək damar cərrahiyyəsi, kateter anja laboratoriyası olan bir mərkəzdə doğulması önəmlidir. Çünki bu uşaqlar doğulan kimi onların reanimasiyaya ehtiyacı olur. Birincisi. İkincisi, bu uşaqlar ana bətnində yaşamalarına səbəb olan incə damar dediyimiz körpü damar açıqlığı olur ki, doğuşdan sonra bunların həyatda qalması tamamən o damarı açıq tutmaq üçün verəcəyimiz dərmandan asılıdır. Reanimasiya şəraitində uşağın vəziyyəti stabilləşdikdən sonra artıq invaziv işləmlərlə o damara stent mi qoymaq, dəlik mi açmaq, yoxsa birbaşa cərrahi əməliyyata vermək, bunlar artıq qüsurun növünə görə qərarlaşdırılan məsələlərdir. Yəni, əslində, belə deyək də, hamiləliyin sonlandırılması o uşağın sonradan doğulduqdan sonra uyğun şəraitdə dünyaya gəlməməsi ilə bağlı olan məsələdir. Bunun da əvvəlcədən xəbərdarlığı olunur. Yəni, uşaq dünyaya gəldikdən sonra dünyasını dəyişmə riski çoxdursa, bu zaman onu elə hamiləlik dövründə də bu proses sonlandırıla bilir. Ona görə də tövsiyələrə də qulaq asırıq, əziz tamaşaçılar. Doktor, hər uşaq uşaq kardioloquna müraciət etməlidirmi? Daha doğrusu, hər uşağın valideyni uşaq kardioloquna ona aparmalıdırmı? Yəni, bu bir mənalı şəkildə rutin kontroldurmu, yoxsa SOS siqnalını çalına bilən hər hansı bəlirtilərlə mi gəlinməlidir? Əslində, risk qrupunda olan bəzi uşaqlar var ki, uşaq həkiminin şübhələndiyi hallarda onlara uşaq kardioloqunun baxışı birbaşa ehtiyac görülür. Bunlar müayinə zamanı ürəkdə eşidilən küylər, sindromik üz görünümləri, sıx-sıx təkrarlayan boğaz infeksiyaları, reumatik xəstəliklər, otoimmun xəstəliklər, döş qəfəsindəki deformasiyalar, daha çox pectus excavatum dediyimiz içəriyə doğru çökəkliyin, əl və ayaqlarda barmaq saylarındakı fərqlər, polidaktiliya, sindaktiliya, hemangioma kimi bədənin müxtəlif yerlərində görülə bilən damar xəstəlikləridir ki, bunlarda birbaşa uşaq kardioloqunun da baxışı məsləhət görülür. Yəni, əslində, bəlirtilər aşkar, aydın bəlirtilərdir və bununla bağlı da həkimə müraciət etmək valideyn üçün də çox rahat olmalıdır. Çünki gözlə görünə biləcək qədər dəyişikliklər olur uşaqlarımızda. Son zamanlar ən aktual müzakirə olunan mövzulardan biri də peyvəndlərdir. Ümumiyyətlə, ürək qüsuru anadan gəlmə olan uşaq peyvənd olunmalıdırmı, bir zərəri yoxdurmu və ya şərtdirmi, zəruridirmi? Əlbəttə ki, olunmalıdır. Anadan gəlmə ürək qüsuru var deyə peyvəndlər ertələnməməlidir. Bəli. Tam tərsi, bu uşaqlara, digər uşaqlara olunmayan peyvəndlər də uşaq kardioloqu ilə məsləhətləşərək olunmalıdır. Çünki anadan gəlmə ürək qüsuru olan bir uşaq infeksion xəstəliyi daha ağır formada keçirirlər. Valideynlərimizi peyvəndlərdən qorxmamağa, vaxtında vaksinasiya proqramına əməl eləyərək bu uşaqların peyvəndlərini olunmağa çağırırıq. Çünki sağlam bir gələcək üçün bu çox önəmli bir nüansdır. Çox təşəkkür edirəm, doktor. Çox önəmli məqama toxunduq. Mən xüsusi olaraq bir məsələni də vurgulamaq istəyirəm. Yəni ki, siz də mənimlə razılaşarsınız ki, bəzən müayinələrə, xüsusilə uşaqlarımızla bağlı düzdür. Bizdə Azərbaycanda uşaqlarla bağlı müayinələrdə heç vaxt axsatmalar olmur. Valideynlər maksimal dərəcədə çalışırlar ki, övladlarının müayinələrini vaxtında etsinlər. Müalicələri üçün də heç vaxt maliyyə sərfiyyatından çəkinmirlər. Amma bütün hallarda özümüzə borc bilirik ki, bu məsələni də diqqətinə çatdıraq bizim
Tamaşaçıların kecbari tibbi sığortanın xidmətlər zərfi var və bu xidmətlər zərfi daxilində siz kardiyo müayinələri ilə uşaq kardiyo müayinələrini də uşaqlarda olan anadan gəlmə qüsurları da, ürək qüsurlarını da, sonradan qazanılan ürək qüsurları ilə bağlı da müayinələri, müalicə prosedurlarını, hətta bəzi cərrahi əməliyyatları belə həmin xidmətlər zərfi daxilində əldə edə bilərsiniz. O yüzden düşünməyin bunun maliyyə tərəfini, həm də çünki dövlət həm də bu şansı, bu xidməti sizin üçün təqdim edir. Vaxtında uşaqlarımızın beyninə qalaq ki, sabah onlar üçün çətin bir dönəmə birlikdə həkimlərimizin də üzərinə çox böyük məsuliyyət yükləməyək. Erkən aşkarlanan bütün xəstəliklər zamanında qarşısı alınarsa, həm də nəticə daha ürək açan olar deyilik. Özünüzə yaxşı baxırsınız, mən sizinlə gələn verişə qədər sağollaşıram. Biz həftənin 1-ci, 3-cü, 4-cü günləri səhər saat 9-da efirdə oluruq. Bizi izləməyi unutmursunuz, amma öncəliyimiz nədir? Səhətimizdir. Səhətimizi qoruyaq. İllərlə Türkiyədə çalışmış və təhsil almış uzman cərrah, mama-ginekoloq Aynürə Nəcəfəliyeva artıq Bakıda fəaliyyət göstərir. Hər evdən körpə səsi gəlsin deyərək, sonsuzluğun təkrarlanan inkişafdan qalmaları və müalicəsini aparır. Başqa ölkədə qazandığı təcrübəsi ilə ən çətin sayılan sonsuzluqları öz üzərinə götürərək bir çox ailəyə sevinç gətirib. Aynürə xanım qiymət baxımından da sizləri düşünərək dərman daxil 2800 manat endirim kampaniyası ilə davam etdirir. Ginekoloq eyni zamanda riskli hamiləliklərin təqibi, təbii doğuş, qeysəriyyə və bütün ginekoloji əməliyyatlar, sallanma və sidik qaçırma, vaginoplastika, mioma, polip, kista, polikstoz və başqa əməliyyatları da həyata keçirir. Aynürə xanımın peşəkarlıq fərqi əməliyyatları qapalı, vaginal, laparoskopik olaraq icra etməsidir. Ünvan: Bakı Ege Hospital. Əlaqə nömrəsi 050 970 97 49.